Bu vəfasız ömür, bu coşğun dərə gərək boş-boşuna axıb keçməsin. Bu gözəl cahanı sanıb pəncərə, hər gələn sadəcə baxıb getməsin. Müşfiq bu dünyaya nə bir anlıq baxıb keçmək, nə də pəncərəsindən boylanıb getmək üçün gəlmişdi. O, arzularının və xəyallarının onu həmişə yaşada biləcəyinə əmin idi. Bu əminlik onu yazıb yaratmağa sövq etmişdi. Mikayıl Müşfiq 1908-ci il iyunun 5-də Bakıda ziyalı ailəsində anadan olub. Müşfiq yetimliyin acısını uşaqlıqda yaşamalı olur. Hər iki valideynini itirən balaca Müşfiqə oxumaqda qohumları köməklik edirlər. İbtidai təhsil alması üçün onu Rus-Tatar məktəbinə qoyurlar. 1920-ci ilə qədər burada təhsil alır. Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra Bakı Darül müəllimində və 12 saylı 2-ci dərəcəli məktəbdə oxuyur. 1931-ci ildə Azərbaycan Dövlət Universitetinin Dil və Ədəbiyyat Fakültəsini bitirdikdən sonra pedaqoq kimi fəaliyyət göstərməyə başlayır. Qorxusuz lalədir mənasız şeir. Qanadsız bir quşdur xülyasız şeir. Gözəlsiz, çalğısız məclisə bənzər. Məzmunsuz, ahəngsiz, ədasız şeir. Müşfiq şeirə, sənətə ürəkdən bağlı idi. Ona görə də onun şeirlərində lirizm dolğun məzmunla ahəngləşir, ideya öz bədii həllini tapırdı. Məhz bu keyfiyyətlər idi Müşfiqi ürəklərə daşıyan, sevdirən. 1926-cı ildə ilk poetik uğuru sayılan Bir Gün şeiri Gənc İşçi qəzetində çap olunur. Bundan sonra mətbu orqanları onun şeirlərini çap etməyə başlayırlar. Yaradıcılığına olan maraqdan həvəslənən şair 1930-cu ildə ilk şeirlər kitabı Küləkləri çap etdirir. Hər səhər, hər axşam Hər axşam, hər səhər, çox zaman sərsəri, küləklər bir xəbər. Hər səhər, hər axşam, hər axşam, hər səhər, çox zaman sərsəri, küləklər bir xəbər. Bir yaxın dost kimi qapımı döyərlər, küləklər, küləklər. Bəstəkar küləklər Bir yaxın dost kimi Qapımı döyərlər Dünyanı dolaşan Bəxtiyar küləklər Mikayıl Müşfiq sevgi şairi kimi tanınsa da, onun lirikasının dərinliyində yatan etirazı görməmək mümkün deyildi. 30-cu illərin əvvəllərində milli musiqi alətlərimizə, o cümlədən tara qarşı kampaniya aparıldığı bir zamanda, milli musiqi müdafiəçiləri sırasında Müşfiqin səsi daha gör eşidilirdi. Oxutar, səni kim unudar? Ey geniş kütlənin acısı, şərbəti, alovlu sənəti. Romantik əhvallı, lirik hisslərə köklənən gənc şairi mövcud ictimai şərait ruhdan salırdı. Əslində, Müşfiqə qarşı ədalətsizlik 30-cu illərin əvvəllərində başlamışdı. O illərin mətbuatını izləyəndə onun yaradıcılığı barədə bəzi təqdir edici məqalələrin yazıldığını da görürük. Ancaq bunlar o təhqirlərin, ədəbi söyüşlərin və böhtanların yanında çox az idi. Məkirli tənqidçilər Müşfiqin hər sözünə məna toxuyub, şairi hər fürsətdə tora salmağa çalışırdılar. Məsələn, bir tənqidçi Müşfiqin təbiət şeirlərindən biri haqqında yazırdı. Müşfiq dağlara doğru uçmaq istəyir. Onun dağları da, küləkləri də dumanlıdır. Müşfiq dağlara tərəf qaçdığını və nə səbəbə belə bir vəziyyət aldığını oxucu kütlələrinə anlatmadan keçir. Çox maraqlıdır ki, o dövrün tanınmış tənqidçilərinin Müşfiqə münasibətində də bəzən ikilik nəzərə çarpırdı. Bir tənqidçi bir məqaləsində Müşfiqi tərifləyirdisə, sonra yazdığı başqa bir məqaləsində onu kəskin tənqid edirdi. Yenə o bağ olaydı. Mənim arzularım məndən sonra da doğulacaq. Bu bədbəxtlər özlərini dərk etməmiş, dünyanı dərk etməyə çalışırlar. Yenə o qumlu sahil, sular ötəydi dil-dil.
Sevgi aşığı gənc Mikailın bir çox şeiri kimi yenə o bağ olaydı şeirini də bəxtsizlər silsiləsinə aid etmək olardı. Yenə o bağ olaydı. Yenə yığışaraq siz o bağa köçəydiniz. Biz də muradımızca fələkdən kam alaydıq. Sizə qonşu olaydıq. Səni tez-tez görəydim, qələmə söz verəydim. Hər gün bir yeni nəğmə, hər gün bir yeni ilham. Yazaydım səhər axşam. Onun şeirləri artıq nəşriyyatlardan geri qayıdırdı. Lakin əleyhinə atılan bütün məkirli addımlar şairin qələmini yerə qoyması üçün bəhanə ola bilməzdi. Şairi əqidəsindən döndərmək üçün yaradıcılığına olan təzyiqlər əlbəttə onun əzminin, iradəsinin yanında çox cılız görünürdü. Mikail Müşfiqin qələmindən imtina etməsi özündən, dünyadan imtina etmək idi. Ey pərvazsız qələm, ey azad ilham! Siz mənim işimə çəkin sərəncam. Azadlıq dünyanın dərin ruhudur. Azadlıq sənətin, şeirin ruhudur. Siyasi təlatümlərin yaşandığı bir dövr üçün bu misralar qorxaq gözlərə batacaq qədər kəskin və iti idi. Həzm edilməsi isə qeyri-mümkün. Təbii ki, bu hakim dairələrin boğazından keçə bilməzdi. Onun haqqında hər kəs öz xeyrinə qərar verir, şairi aradan götürmək üçün tədbirlər görülürdü. Çünki onlar üçün Mikail Müşfiq əsl təhlükə mənbəyi idi. Belə cəhalətin içində xalqın düşüncəsinə nüfuz edən bir adam, keçilməz yola yeni cığır salmış qəhrəmana bənzəyirdi. İtaətkar rejimə nə belə qəhrəman, nə də yeni cığır lazım idi. Yalnız bir yol qalırdı. Ah, mən günü-gündən bu gözəlləşən, işıqlı dünyadan necə əl çəkim? Əlbəttə, Müşfiqin tutulmasının, qətlə yetirilməsinin səbəbləri hələ də tam aydın şərh edilmir. Bəzi suallar da cavablanmamış qalır. Şairin 29 yaşında həbs olunarkən qurma bir istintaq zamanı döyülə-döyülə öldürülməsi ilə 31 yaşında güllələnərək ümumi məzarlığa gömülməsi faktları arasında tərəddüd edilir. Amma hələlik rəsmi qəbul edilmiş fikrə əsasən, Mikail Müşfiqin vəfat tarixi 5 yanvar 1938-ci il hesab olunmaqdadır. Niyə məhz Müşfiq tutuldu? Axı o, ömrünün son illərində deyilənə görə Stalinə şeir də həsr edilmiş. Axı Müşfiq Sovet quruluşunu pisləmirdi, ürəkdən alqışlayırdı həmin quruluşu. Bəlkə onun böyük istedadına paxıllıq çəkənlər olub. Bəlkə Müşfiqin Hüseyn Cavidlə, Əhməd Cavadla yaxınlıq etməsi kimlərisə şübhələndirmişdi. Bu suallar bugün də cavabsız qalır. Həyat dedikləri bu keşməkeşdən, şeirdən, xülyadan necə əl çəkim? Bu yerlə çarpışan, göylə əlləşən, dostdan, aşinadan necə əl çəkim?